İran prezidenti İbrahim Rəisi və bəzi səlahiyyətlilərin də olduğu helikopterin qəzaya uğraması ilə bağlı axtarış fəaliyyətlərində Türkiyənin istifadə etdiyi Akıncı Puası hadisə yerində təsbitini müvəffəqiyyətlə tamamlayıb və Türkiyədəki vəzifəsinə qayıdıb. Qeyd olunub ki, rəisinin qəzaya düşmüş helikopterinin qalıqlarına 15 saatlıq axtarış sonrası Akıncının müəyyən etməsindən sonra tapmaq mümkün olub. Akıncı Pua İrandakı missiyasından sonra Türkiyə hava məkanına daxil olub. İran prezidentini daşıyan helikopter 2500 metr hündürlükdə və əl çatmaz yerlərdə zədələnib və bütün sərnişinlər fəlakətdən sonra ilk dəqiqələrdə dünyasını dəyişib. Bunu Qızıl Aypara Cəmiyyətinin rəhbəri Pir Hüseyn Kölivənd deyib. Qeyd edək ki, İran prezidenti İbrahim Rəisinin helikopteri İran-Azərbaycan sərhəddindən çox da uzaq olmayan Verzeqan şəhər yaxınlığında sərt eniş edib. Qəzada bütün sərnişinlər və ekipaj üzvləri həlak olub.